sıra sen biraz gözden aşağı işaretlerine başlarsın. Azizleyiciler, bugün 8 Mart, Beynəlxalq Qadınlar Günündə Feminist Qadınlar Hərəkatı şəhərin Tarqovu deyilən ərazisində yürüyüş təşkil ediblər. 8 Mart yürüyüşü adı altında yürüyüş təşkil ediblər və biz azad söz olaraq həmin yürüyüşü sizə canlı şəkildə təqdim etməyə hazırlaşırıq. Aksiya cəmi son 1-2 dəqiqə, 3 dəqiqə, 5 dəqiqə falan zaman qalıbdır. Az bir zamanda artıq feminist qadınlar öz hazırladıkları plankatlar, öz yazıb hazırladıkları plankatlarla bu əraziyə gələcək və bu ərazidən yürüyüş başlayacaq. Maklına diyorlar, öyle bir yetkin arasında. Ərazini artık polis kuvvetleri nezarete götürüpler. Xeyli sayda jurnalistler artık ərazidədir. Onlar aksiyanı yayınlamaq üçün hazırda bu ərazidədirlər. Nizami küçəsi gördüyünüz kimi əraziyə xeyli sayda polis qüvvələri yedilib, eləcə də qadın polislər devriyədədilər. Burada bu hissədə indi biz yaxınlaşacağıq göstərməyə. Hazırda buranı kolon quracaq polislər və eləcə də əraziyə xeyli sayda post patrol əməkdaşlarının maşınları, xidməti maşınları və eləcə də polis nəfərləri yedilibdir. Bir nəfər oraya girməlidir. Bir nəfər oraya girməlidir. Çünki yaparanda oraya aparacaqlar. Mən deyirəm ki, buradan əmaz atanın reçetləri çəkəcək və qoymayacaqlar. Oradan da çıxardacaqlar. Nə baxırlar? Bir qədər şeyin içində romantik nərəsi. Sən tatlı ol. Anı oldu, harada qaldı. Hazırda polis əməkdaşlarının bəziləri ərazidə devriyə gəlmişsinlərdir və onlar aksiya başlayan kimi hansı hissədən başlayacaqlarsa o hissəyə müdaxilə etmək istəyəcəklər və gördüyünüz kimi hazırda əraziyə xeyli sayda post patrol avtomobilləri gətirilibdir. Gel.
Yavaş yavaş başlasın. Gel. Tut, paranı buluşturmamız lazım. Artık aksi iştirakçılarından bazıları meydana daxil olublar. İzleyiciler, bu günlerin saat 3'də Feminist Qadınlar Hərəkatı şəhərin Tarqovu deyilən ərazisində Nizami küçəsində aksiya təşkil ediblər. Onlar birazdan 8 marş yürüyüşü adlı yürüyüşə başlayacaklar və artıq polis əməkdaşları əraziyə yaxınlaşıblar. Bayram olduğuna göre öyle karara gelmiş ki sermet olmasın. Öyle karara gelmiş ki okunulmasın, serbest, sakin, şu arzatların rastı o formada yürüyüşüzdür. Biz teklif elədiyimiz marşrutla kesiyoruz. Siz marşrut vermişsiniz ki McDonald's'tan Mertab'ın heykelini kapatın. Ona göre de orası sıkı olduğu için burada da tedbir ediyoruz. Gelirsiniz. Demek ki kitap mağazası istikametinden çeşitli istikametinden ortası mertabanı veriyoruz. Marşrutuzu getirdik. Sadece olarak tedbirde kimler dikkat edilecekse, hansı plakatlar olacaksa, o plakatları da bakar, məktəbə müvafiqdirsə, o plakatlarla yürüyüşünüzü kesir. Sizin orada da bəyanatınızı okuyun, səsləndirin, sizə uğurlu. Bir de bir xahişimiz var. Biz bilirik ki, əvvəlki tədbirlərdə də yani iştirakçılara, təşkilatçılara deyirik ki bu sözümüzü. Hal-hazırda digər təşkilatçılar burada olanlar. Ona görə təşkilatçılar. Müstəsna söz haqqına sahib deyiləm. Nə qədər təşkilatçı varsa onların hamısının qərarı vacibdir. Yalnız onların qərarı ilə biz hərəkət edə bilərik. Onları hələ bir də görmürük. Görsünlər, gəlsinlər və sizin onlara da. Yaxşı burada yığışın, nə vaxt başlayacaqsınız, yəni bir yerdə baxaq, plakatlarınız da baxaq, məqsədə müvafiqdirsə, yəni orada sizin tədbirinizə uyğundursa hamısı, o plakatlardan da yürüyüşünüzü qanunlar. Plakatların tədbirinizə uyğun olmalıdır, onlar yəqin bir yerdə baxıb baxacaqsınız, ona görə də indi yığın, kimlər iştirak edəcəksə, nə vaxt başlayacaqsınız, bir yerdə baxaq. Siz polis əməkdaşısınız. Bəli, mən Sabah Rayon Polis İdarəsi rəhbərəm. Sizə icazə Biraz seyrəlim. Biz polisin qərarı olsa da olmasa da yürüyüşü başlamağı planlayırıq. Bizə alternativ marşrut təklif olunur ki, Natəvan tərəf sıxılıq olduğu üçün əks tərəfə yürüyüş eləyirik. Plakatlar da məqsədə uyğun hesab olunarsa qalacaqdır ki, plakatların məqsədə uyğun olmağına yalnız biz qərar verə bilərik, onlar yox. Amma təşkilatçıları hələ görmürəm, ona görə hələ gözləyirik. Bu təşkilatçılar da burada olsun. Belə. Digər iştirakçılar varsa, yaxın gəlin dostlar. Jurnalistlərin çox xahiş eləyərdir ki, biraz
iştirakçılara şərait yaratsınlar. Ne ola ki, razınız, polis, türk? Acaqçıların evliliklərinə, cinsi zorakılıqlara, LGBTQ icmasına qarşı baş verən cinayətlərə etiraz eləmək və həmçinin öz haqlarımızı tələb eləmək, bizim vətəndaş kimi təhlükəsizliyimizin təmin olunmağını dövlətdən tələb edirik. Hələlik bu qədər danışmaq istəyirəm uşaqlar. Çox xahiş edirəm məsafə verəsiniz. Çox xahiş edirəm. Xahiş edirəm ki, çox qarşılar mənə tərəf yaxınlaşsın. Polislər biz Əlbəttə ki, üsyan eləmək, nə məqsədiniz ola bilər? Hamısının suskunluğuna bu səssizliyə bir səs olmaq və xatırlatmaq ki, biz burada sadəcə bayram eləməyə gəlmirik, biz burada haqqımızı tələb eləməyə gəlmişik və ölən insanların haqları, qanları yerdə qalmayacaq. Biz bugünləri bu bayram belə havası ilə bunu öpəsir eləyə bilərik, amma bu belə olmayacaq, bu belə qalmayacaq. Hər gün 1, 2, 3, 4 müxtəlif statistika artır. Qadın qətilləri statistikadan başqa bir şey çevrilmir. Heç kəs buna görə heç şey eləmir. Nə vaxta qədər bu olmalıdır? Növbə bir gün mənə çatanda, ona çatanda, bir gün bu ölkədə bütün qadınlar qırılanda bitəcək hər şey. Fərqani Abdullah. Heç bir insan dünyaya cinsiyyətini seçib gəlmir və mən düşünürəm ki, bütün insanlar gender və cinsi orientasiyasından asılı olmayaraq bərabər hüquqlu olmalıdır. Mən istəyirəm ki, cəmiyyətimiz kişi cəmiyyəti deyil, vətəndaş cəmiyyəti olsun. Və mən istəyirəm, həqiqətən günə hər gün qadına şiddət xəbərləri ilə mən gözümü açıram. Bütün günü xəbərlərdə, mediada, inanın ki, mən şoxdayam, yəni özümə gələ bilmirəm. 5 dəqiqə qalır, çox xahiş edirəm. Mən istəyirəm ki, bu ölkədə qadın şəxsiyyət sayılsın, kişilər üçün əşya böyüdülməsin qız uşaqları, qız uşaqları cinsiyyətinə görə kürpat abort olunmasın. Yəni, mən istəyirəm ki, səsim duyulsun, yəni mən də bu ölkənin bir vətəndaşıyam. Uzun müddət bu ölkədə yaşamasam da, həqiqətən qadınların hüquqları mənim üçün çox önəmlidir. Yəni, hər bir insan məhkəm vaxtından, universitetdən, gender, tərəqqi mövzularında mariflənməlidir. Bu mənim fikrimdir. LGBT insanlar da var aramızda. Yəni, çox yaxınlaşma, siz bizə. Osta da zorlaşan, bana məcbur. Jurnalist yolda, çox xoş edin. Jurnalist də, çəkirəm də. Nə məcbur?